Yollarda baş verən avtomobil qəzaları zamanı hər iki nəqliyyat vasitəsi yolun ortasında dayanır və sığorta şirkətinin gəlməsini gözləyirlər. Şirkət nümayəndəsi isə prosedur qaydalarına uyğun olaraq maşınların şəklini çəkir. Belə olan halda yollarda uzun tıxaclar yaranır. Bu isə digər sürücülərin narazılığına səbəb olur. Cəmaata meşatçılıq eləyir, yəni probka yaranır, tıxac yaranır. Görürsən ki, yox, deyir ki, sığorta gəlsin, yol polisi gəlsin. Daha yaxşı olardı ki, sığorta şirkəti gəlməmişdə maşınlar kənara çəkərdilər. Ondan sonra özləri gəlib aydınlaşdırardılar. Tən ortada yanırlar, yolda bağlılar, ta ola bir yarım saada, bir saada. Gələnə qədər tıxac əmələ gəlir. Ekspertlər hesab edir ki, hadisə baş verən zaman ilk olaraq polisə məlumat verilməlidir. Çünki onlar hadisəni qeydə alıblarsa dövlət yol polisi, sığorta şirkətləri hadisəni gəlməyə də bilərlər və yaxud da avtomobillərin sürücüləri hər iki avtomobili kənara çəkib gözləyə bilərlər. Hadisədən sonra zərər çəkən avtomobili qiymətləndirmə üçün servisə yönəldilir və qiymətləndirmə aktı tərtib olunur. Daha sonra dövlət yol polisi əməkdaşları tərəfindən elektron şəkildə sənəd sığorta şirkətinə göndərilir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsindən bildirilir ki, təhlükəsizlik kameraları tərəfindən çəkilən görüntülər mübahisəli məqamlara aydınlıq gətirə bilər. Yol hərəkəti haqqında qanunumuzun 37-ci maddəsində sürücülərin üzərində olan məsuliyyətlərdən biri də digər hərəkət iştirakçıları üçün mümkün imkanları yaratmaqdır. Dövlət Yol Polisi əməkdaşları hadisənin qeydiyyatını aparmaqla hüquqi qiymətin verilməsi üçün lazım işləri həyata keçirdirlər. Sığorta şirkətinin nümayəndələrini gözləməyə ehtiyac yoxdur. Əgər dəyən zərərin ödənilməsi tərəflər arasında razılaşdırılıbsa, sığorta şirkətinə müraciət etməyi vacib deyil. Əkbər Allahverdi, Rahib Səfərov.